Hər vaxtınız xeyir, xoş gördük hər birinizi. Bugünkü dərs izahımız isim və ismin yerli kalıdır. İngiliz dilində ismin yerli kalının iki adı var. Possessive case və genitive case. Ümumiyyətlə, ismin yerli kalının sualı whose-dur. Whose həm kimin, həm də nəyin deməkdir. Və bu həm canlılar üçün, həm də cansızlar üçün istifadə oluna bilər. İsmin yerli kalı 3 yol ilə düzəlir. Apostrof s ilə, sadəcə apostrof ilə və of ilə. Apostrof s ilə düzələn isimlərin yerli kalı adətən tək isimlər olur. Apostrof ilə adətən cəm isimlərin yerli kalı düzəlir. Of ilə isə yalnız hər iki tərəfi cansız olan isimlərin yerli kalı düzəlir. Gəlin indi bir-bir hansı hallarda apostrof s, hansı hallarda sadəcə apostrof və nə zaman of işlədə bilərik baxaq. Biz apostrof s-i adətən tək canlı isimlərdə istifadə edə bilərik. Yəni, yerli kalı artıracağımız isim tək və canlı isim olmalıdır. Məsələn, a girl's book və ya books. Biz yerli kalı şəkilçisini girl, yəni qıza canlı isim artırmışıq və tək olduğunu qarşısındakı en artikulundan bilirik. Bir qızın kitabı və ya kitabları. Hər iki forması düzgündür. Çünki bir qızın bir kitabı da ola bilər, bir neçə kitabı da ola bilər. Bizə əsas birinci hissənin tək və canlı olması lazımdır ki, biz onu apostrof s artıra bilək. Və yaxud da a man's bag və ya bags. Bir kişinin çantası və ya çantaları deyə bilərik. Və yaxud da Smith's house or houses. Smith'in, yəni bir nəfərdən gedir söhbət, Smith'in evi və yaxud da evləri də deyə bilərik. İkinci halda isə, yəni apostrof s-i biz cəm forması kökündən dəyişən isimlərdə istifadə edə bilərik. Bu isimləri keçən dərs cəm isimlərdə keçmişdik. Məsələn, man, man, woman, woman, ox, oxen, child, children və s. kimi isimlərdə, yəni canlı isimlərin yerli kalını düzəldərkən istər təki, istər cəmi olsun, heç bir fərqi yoxdur. Hər ikisində də yerlik forma apostrof s ilə olacaq. Məsələn, a woman's dress və ya dresses. Bir qadının paltarı və ya paltarları. Biz bunu cəmdə istifadə edərkən də yenə eyni ilə apostrof s artıracaq. Woman's dresses, qadınların paltarları. Artıq woman's dress deyə bilmərik. Çünki bir neçə qadının bir paltarı ola bilməz. Bir neçə qadının hər birinin ayrı-ayrılıqda paltarı olacağına görə dresses də cəmdə olacaq. Daha sonra biz təki cəmi eyni olan isimlərin də yerli kalını apostrof s ilə düzəldə bilərik. Bu zaman onların da həm təki, həm cəmi apostrof s ilə olacaq. Təki cəmi eyni olan isimlər dediyimiz deer, sheep, swine, fish, trout, salmon, grouse kimi isimlərdir ki, hansı ki onlar təkdə də cəmdə də eyni formada qalır, dəyişmir. Tək olduğunu bilmək üçün qarşısında en artikulu və yaxud da təkliyini ifadə edən əvəzliklər, məsələn, this, that və ya say, one və s. kimi sözlərdən istifadə edərkən artıq bilirik ki, o tək isimdir. Məsələn, a deer's leg və ya legs. Bir maralın ayağı və yaxud da ayaqları. Hər iki forması düzgündür. Biz burada qarşısında e var deyə artıq maralın tək olduğunu bilirik. Ancaq cəmdə də olsa yenə deer's legs olacaq. Yəni, yenə cəmdə də olsa biz apostrof s artıracaq. Amma bu zaman leg yox, legs deyə bilərik. Çünki bir neçə maralın bir yox, təbii ki, çoxlu ayaqlar olar. Daha sonra biz apostrof s ilə həmçinin toplu isimlərində yerlik formasını düzəldə bilərik. Toplu isimlər dediyimiz s şəkilçisi olmadan da özləri cəmlik bildirən isimlərdir. Bunlar people, police, poultry, cattle, vermin, gentry, clergy kimi sözlərdir ki, bunların təki yoxdur. Yəni, bunlar toplu isimlərdir və s şəkildisi qəbul etmirlər, onsuz da özləri cəm bildirirlər. Bunların da yerli kalı özləri cəm olmasına baxmayaraq apostrof s ilə düzəlir. Məsələn, people's meeting, insanların iclası. Daha sonra sonunda man və woman olan və yaxud da sözən olan mürəkkəb isimlərin yerli kalı forması da həm təkdə, həm cəmdə heç bir fərqi yoxdur. Hər iki formada da yerli kalı forması apostrof s ilə düzəlir.
Bayaq dedik ki, kökündən dəyişən isimdir. Man, woman, yəni cəmi kökündən dəyişir. Biz ona görə də həm təkində, həm cəmində apostrof S-dən istifadə edirik. Yerlik halı düzəltmək üçün. Eləcə də mürəkkəb isimlər var ki, onların tərkibində deməli, sözənə olur və yaxud da mürəkkəb isimdir. Biz bunların da yerlik halını düzəltmək üçün apostrof S-dən istifadə edirik. Məsələn, a police man's uniform, bir polisin forması və yaxud da policemen's uniforms və yaxud da polislərin formaları və s. Eləcə də deməli, söz önlü mürəkkəb isimlərdə də məsələn, a father-in-law's house or houses, bir qaynatanın evi və yaxud da evləri, hər ikisi düzgün haldır, və yaxud da qaynataların evləri, fathers-in-law's houses. Qaynataların evləri. Baxın, həm tək forması, həm cəm forması sonuncu sözə apostrof s artırmaqla düzəlir. Daha sonra fəsillərin, ayların və həftənin günlərinin adını bildirən sözlərdə də biz yerlik halını düzəltmək üçün apostrof s-dən istifadə edirik. Çünki onlar təkdir, yəni cəm formaları olmur. Məsələn, spring's day, spring fəsildir, bir yaz olur və yazın günü deyirik. Və yaxud da January's cold, yanvarın soyuğu, çünki 1 yanvardan gedir. Sunday's rest, bazar gününün istirahəti və s. Bir gündən getdiyinə görə biz onları həmişə tək götürüb və ona görə də yerlik formasında apostrof s-ə düzəldirik. Daha sonra vahidlik bildirən, yəni təklik bildirən isimlər var ki, bunlar moon, sun, earth, world və s. kimi sözlərdir ki, bunların da təbii ki, yerlik halı apostrof s-ə düzəlir. Çünki onlar təkdir. The sun's rays, günəşin şüaları, the earth's surface, yer kürəsinin səthi və s. Həmçinin adların qarşısında, əgər insan adının qarşısında Mr., Mrs., Miss kimi sözlər varsa, bu onların təkliyini bildirir. Yəni, söhbət bir nəfərdən gedir. Məsələn, Mr. Brown's house, cənab Brown'un evi, Mr. Brown bir nəfərdir. Və yaxud da Mrs. Brown's bag, xanım Brown'un çantası və s. Lakin adların qarşısında Z artikli varsa, artıq bu bir nəfəri deyil, bütöv ailəni bildirir. Və bu zaman həmin ismin sonuna, yəni adın sonuna da S şəkilçisi artırmalıyıq. Məsələn, Brown bir nəfərdirsə, Z Browns artıq bütöv Brownlar ailəsidir. Məsələn, Mr. Brown, cənab Brown deməkdir. Amma Z Browns artıq bütöv ailəni bildirir. Və bütöv ailəni bildirdiyinə görə, cəm olduğuna görə, biz bu onun yerlik formasını sadəcə apostrofla düzəldəcəyik. Bayaq qeyd etdik ki, sadəcə apostrof cəm isimlərin yerlik halını düzəldir. Ona görə də Z Browns, daha sonra apostrof, house olacaq. Daha sonra ölkə və şəhər adları ilə də həmçinin biz apostrof S işlədirik. Çünki hər şəhərdən bir dənə, hər ölkədən bir dənə olur. Məsələn, Baku's wind, Bakının küləyi, Georgia's historical places, Gürcistanın tarixi yerləri və s. Bəzi sözlər var ki, onların əslində sonlarında home, shop, office kimi sözlər işlənir. Lakin bəzən onu ixtisar edib işlətməsək də artıq mənasından ev, mağaza, ofis kimi yəni mənası olur. Məsəl üçün, at my uncle's dediyimiz zaman əslində biz at my uncle's home nəzərdə tuturuq. Yəni, əmimgildə deyəndə əmimgilin evində nəzərdə tuturuq. At the butcher's deyəndə biz əslində at the butcher's shop deyirik. Yəni, qəssab dükkanında, ət dükkanında və s. Daha sonra tutaq ki, at the dentist deyirik. At the dentist's deyəndə artıq biz at the dentist's office nəzərdə tuturuq. At my aunt's home deməkdir. Baxın, bunların hamısı apostrof s ilə düzəlir. Sadəcə bunlardan sonra işlənəcək home, office, shop və s. kimi sözlər ixtisar olunur. Ancaq mənasında qalır. Sadəcə yazılışda və yaxud da deyilişdə çox da istifadə olunmur. At my grand istədiyimiz zaman nənəmgildə, yəni nənəmgilin evində, at the chemist, əslində at the chemist shop, yəni əczacı
xanada və s. At the butchers, at the bakers. Yəni, bunların cəm forması yoxdur. Yadınızda qalsın. Yəni, bunlar S apostrof şəklində deyil, apostrof S şəklində olmalıdır mütləq. Çünki bunlar tək nəzərdə tutulur. Daha sonra, yadınızda saxlayın ki, sonunda SS, yəni double S olan isimlər təkdir. Yəni, bu cəm şəkildisi deyil. Hətta keçən dəfə isimlərin cəmlənməsində biz sonunda SS, yəni double S olan isimlərin cəm formasını üstünə bir IS də əlavə etməklə düzəldirdik. Məsələn, boss cəm də bosses olur. Və bu isimlərin cəm forması, yəni bu tək forması olduğuna görə bunların yəliyi də apostrof S ilə düzəlir. Məsələn, a hostess bir dəfə, bir də apostrof S, hospitality olacaq. Yəni, bir ev sahibəsinin qonaqpərvərliyi. Və yaxud da a boss office. A boss apostrof S yenə S ofis olacaq. Yəni, bir müdürün ofisi və s. Bunun cəm forması da yenə bayaq dediyim kimi əlavə olaraq IS artırılıb düzəldiyinə görə yəlik halda sadəcə apostroflu olacaq. Hostesses hospitality, ev sahibələrinin qonaqpərvərliyi. Bayaq dedik ki, apostrof, sadəcə apostrof cəm isimlərin yəlik halını düzəltdiyinə görə hostesses də cəm isim olduğuna görə sadəcə apostrof ilə düzələcək. İndi isə gəlin, yəlik forması sadəcə apostrof ilə düzələn isimlərə nəzər yetirək. Birincisi, cəm canlı isimlər. Yəni, cəm halında olan canlı isimlərin yəlik halı sadəcə apostrof ilə düzəlir. Məsələn, girls, qızlar. Bu artıq cəm isimdir və ondan sonra bir dənə apostrof artırmaqla biz onun yəlik halını düzəldirik. Məsələn, girls books, qızların kitabları. Təbii ki, bir çox qızın çoxlu kitabları olar. Boys hats, oğlanların papaqları. Baxın, apostrof və apostrof s-i Azərbaycan dilinə ın kimi tərcümə edin, ın dörd cür şəkildisi kimi. Məsələn, boys, oğlanlar, apostrof, ın, papaqları və s. Lakin burada həmişə cəm isim istifadə edəcək deyə bir qayda yoxdur. Bəzən bir neçə qızın, məsələn, bir otağını deyə bilərik. Məsəl üçün, girls, apostrof, room işlədə bilərik. Yəni, bir neçə qızın bir otağı ola bilər, ortaq otağı ola bilər. Və yaxud da teachers, apostrof, room, müəllimlərin otağı və s. Bunlara diqqət edək. Bir də bayaq qeyd etdik ki, adın qarşısında Mr., Mrs., Miss və yaxud da heç nə yoxdursa, bu bir nəfərdən gedir söhbət və tək olduğuna görə sadəcə apostrof s ilə düzəldirik yəlik formasını. Lakin, əgər bu tip adların qarşısında, yəni ümumiyyətlə xüsusi isimlərin qarşısında, ad bildirən xüsusi isimlərin qarşısında Z artikl işlədiriksə, artıq bu bütöv ailəni bildirir və buna görə də mütləq sonunda S olmalıdır. Çünki deyirik, Brownların, yəni Brownlar bütöv ailədir və apostrof da ın şəkilçisi deməkdir. Daha sonra of ilə isə bayaq qeyd etdik ki, hər iki tərəfi cansız olan isimlərin yəlik halı düzəlir. Məsələn, a key of the door, qapının açarı, a classroom of the school, məktəbin sinif otağı və s. İndi isə bəzi qeydlərə baxaq ki, bunların yəlik halı necə olacaq? Ümumiyyətlə, yadınızda saxlayın, bayaq dedik ki, an ilə başlayan bir söz varsa, bu zaman mütləq apostrof s ilə düzəlməlidir. Çünki o təkliyi bildirir və təklərin yəlik halı apostrof s ilə olurdu. Məsələn, a year's contract, an hour's lecture. A few olan yerdə isə, bunu quantifier dərsimizdə ətraflı izah edəcəyik. A few cəm isimlərindən işləndiyinə görə s sonra apostrof olmalıdır. Yəni, birinci cəm şəkildisi sonra apostrof işlənməlidir. Məsələn, few years experience, bir neçə illik təcrübə. A few months course və s. Any ilə də many və several sözləri də cəm isimlərdən əvvəl işləndiyinə görə bunların da yəlik forması s sonra apostrof olacaq. Məsələn, many years
apostrof research. Çünkü bunlar cem isimlerle işlenir. Daha sonra birden başka bütün rəqəmlər cəmliyi bildirir. Sadece bir təkliyi bildirir. Məsələn, one minute talk deyəndə bir dəqiqəlik söhbət one minute apostrof s olacaq. Amma birden yuxarı rəqəmlər artıq cəm isimlərlə işləndiyinə görə four miles distance deyəcək. Yəni 4 millik ölçü, məsafə, two months rest, 2 aylıq istirahət və s. This, that də pronoun dərsində izah eləyəcək ətraflı təkliyi bildirir. This, that-dən sonra tək isim işləndiyinə görə these people's answer. Yəni, tək isim olduğuna görə sadəcə apostrof s-li olacaq yerlik forması və yaxud da that doctor's advice. Lakin bunun cəm forması these və those-dur. These və those-dan sonra cəm isim işləndiyinə görə bunların yerlik forması sadəcə apostroflu olacaq. These people's apostrof sonra answer. Bu şagirdlərin cavabıdır. İndi isə gəlin yerlik əllə bağlı bəzi qeydlərə baxaq. Əgər yerlik əldə istifadə etdiyimiz söz zaman və ya məsafə bildirən sözdürsə və həmin sözlər təkdə və ya cəmdə işlənirsə, bu zaman təbii ki, təkdə yerlik əl forması apostrof ilə, cəmdə isə sadəcə apostrof ilə işlənəcək. Məsələn, yesterday's meeting, today's flight. Dünən sadəcə bir gündür, təkdir deyə dünənin iclası, bugünün uçuşu təkdə olacaq və apostrof s ilə düzələcək. Lakin zaman bildirən sözlər və yaxud da məsafə bildirən sözlər cəmdə işləndiyi zaman, bu zaman onlardan əvvəl, əgər cəmlik bildirən bir söz istifadə olunarsa, məsələn, rəqəmlər və yaxud da a few, few, many və s. kimi cəmlik bildirən təyin edicilər istifadə olunarsa, bu zaman zaman bildirən sözlər cəmdə işlənir və yerlik forması apostrofla düzəlir. Məsələn, 2 weeks holiday, 2 həftəlik istirahət, 3 kilometers away, 3 kilometrlik yol və s. Daha sonra bir başqa qeydə diqqət edək. Əgər eyni bir isim, əşya və ya varlıq cümlədə 2 və daha artıq adama məxsus olarsa, yəni ortaq olarsa, bu zaman yerlik hal şəkilçisi sonuncuya artırılır və isim də, xəbər də təkdə olur. Məsələn, Tom and Kate's car. Söhbət bir maşından gedir və bu bir maşın həm Toma, həm Kate'a aiddir. Yəni, ortaqdır. Hər ikisinin birlikdə istifadə etdiyi maşındır və buna görə də sadəcə Kate'a apostrofisi artırırıq. Yəni, sadəcə sonuncu apostrofisi artırırıq. Lakin, əgər ortaq olan isim, əşya və ya varlıq hər iki şəxsə və yaxud da bir neçə şəxsə ayrı-ayrılıqda aid olarsa, yəni ortaq olmasa, bu zaman hər bir şəxsə ayrı-ayrılıqda apostrof s artırılır və ortaq olan isim də cəmlənir. Məsələn, Tom's and Jack's cars. Burada iki maşından söhbət gedir. Biri Tom'un maşını, digəri də Jack'in maşını. Hər ikisinin apostrof s artırılır və isim cəmdə olur. Çünki iki maşından söhbət gedir. Belə ki, bu tip testləri həll etmək üçün ismin tək və ya cəm olmasına baxmaq lazımdır. Bayaq dediyimiz kimi, əgər təkdirsə, bu zaman ortaqdır və sonuncuya artırılır yerlik hal. Amma cəmdirsə, deməli ortaq deyil, hər birinə ayrı-ayrılıqda məxsusdur və hər birinə ayrı-ayrılıqda apostrofis artırılmalıdır. Əgər isim təkdədirsə, apostrofis cəmdədirsə, sadəcə apostrof artırılacaq. Daha doğrusu, sadəcə, məsələn, Kate and John's flat. Burada bir mənzildən söhbət gedir. Ortaq mənzildir, həm Kate'in, həm də John'undur. Və sadəcə John'a apostrofes artırmaq kifayətdir. Lakin desəm, Kate and John's flat artıq söhbət iki mənzildən gedir. Biri Kate'in mənzili, digəri də John'un mənzili. Ona görə də flat cəmdə olacaq, yəni ortaq isim cəmlənəcək. Lakin bu qaydanın iki dənə, xüsusi bir qeydi var. Belə ki, əgər ortaq istifadə etdiyimiz söz bədən üzvüdürsə, biz onu mütləq cəmləməliyik. Çünki bədən üzvü heç vaxt ortaq ola bilməz. Hər bir şəxsin ayrı-ayrılıqda bədən üzvü var. Məsələn, Kate's and Tom's
feet deyəcəyik. Foot deyə bilmərəm. Çünki Tomun da Jack'in də ayrı-ayrılıqda ayaqları var. Yəni heç birinin ayağı bir-birinə ortaq deyil. Lakin digər bir qeyd var ki, ortaq istifadə etdiyimiz söz və yaxud da ortaq olmayan söz fərqi yoxdur. Əgər sayılmayan isimdirsə, biz onu cəmləyə bilmərik. Məsələn, biz Tom's and Nick's hair deməliyik. Hairs deyə bilmərik. Baxmayaraq ki, hair bədən üzvüdür, əslində hər birinə ayrı-ayrılıqda aid olmalıdır və hər birinə ayrı-ayrılıqda apostrofes artırmışıq. Lakin hair sayılmayan isimdir deyə biz onu hairs deyil də hair deməliyik. Daha sonra digər bir qeydə baxaq. Sonu s ilə bitən xüsusi adlar vardır ki, yəni onların tərkibində s şəkilçisi vardır. Məsələn, şəms. Şəms adında sonuncu s öz tərkibidir və biz bunun y əlikanını həm apostrof s artırmaqla, həm də sadəcə apostrof ilə düzəldə bilərik. Yəni, şəms apostrof s hobbidə deyə bilərik, şəms sadəcə apostrof hobbidə. Əgər sizdən testdə aşağıdakılardan hansı ismin yəlik aldır deyilsə, testdə hər gördüyümüz apostrofesi yəlik götürə bilmərik. Belə ki, apostrofes as, is və ya has ola bilər. Bunu işləmək üçün bir neçə yolu var. Ya tərcümə ilə işləyə bilsəniz işləyin və yaxud da cümlədə bir xəbər axtarmaq lazımdır. Əgər cümlənin xəbəri varsa, deməli apostrofes yəlik aldır. Yəni, nə iz deyil, nə də həz deyil. O, yəlik aldır. Çünki bir cümlənin bir xəbəri olar. Bir də başqa yolları var ki, biz nə zaman bilərik ki, apostrofes isimdir, yəlik aldır, nə zaman yəlik al deyil. Belə ki, apostrofesdən sonra mütləq isim gəlməlidir. İsimlə apostrofes arasında sifət, say, eləcə də feili sifət ola bilər. Məsəl üçün, günayis sister, birbaşa isim gəlir, günayın bacısı. Sifət də gələ bilər, məsələn, günayis cute cat, günayın şirin pişiyi və yaxud da say gəlib sonra isim də gələ bilər. Bu həm miqdar sayı, həm də sıra sayı ola bilər. Məsələn, günayis three poems, günayın üç şeiri və yaxud da günayis first book, günayın ilk kitabı. Daha sonra apostrofesdən sonra feili sifət 1 və yaxud da feili sifət 2 də gəlib, isim gələ bilər. Feili sifət 1 dediyimiz ayincili feil, məsələn, dancing, rəqs edən deməkdir. Yəni, an-ən kimi tərcüm olunan bir söz, sifət və yaxud da feilin, deməli, qaydasız feilin ed əlavə olunmuş versiyası, qaydalı feildə isə siyahıda üçüncü forması nəzərdə tutulur. Məsələn, günayis tiring talk, günayın yoran söhbəti ya da yorucu söhbəti. Günayis written letter, günayın yazılmış məktubu. Günayis published article, günayın nəşr olunmuş məqaləsi və s. Bunlar da yenə yəlik al adlanır. Və yaxud da apostrofesdən sonra ayıncı, yəni gerund gələrsə, bu da yəlik al adlan hesab olunur. Məsələn, Tom's smoking, Tom'un sigaret çəkməsi və s. Lakin bəzən apostrofes yəlik olmaya bilər. Məsələn, let's, let's, let us deməkdir. Buradakı apostrofes yəlik deyil, us deməkdir. Daha sonra şəxs əvəzliklərindən sonra apostrofes varsa, bu yəlik deyil, is, has deməkdir. Şəxs əvəzliklər dediyimiz daha çox üçüncü şəxsin təkində işlənən əvəzliklər he, she, it əvəzliyindən sonra apostrofes gəlirsə, his, he, is deməkdir və yaxud da he, has deməkdir. Sual əvəzliklərindən sonra apostrofes gəlirsə, bu is, has deməkdir. Yəni, yəlik deyil. Məsələn, what's, how's, who's və s. İşarə vəzliklərindən sonra apostrofesin işlənməsi də yəlik deyil. That's, this və s. Apostrofesdən sonra əvəzlik gəlirsə, məsələn, Tom's my, Tom
is my best friend. Yəni, buradakı apostrofes yerlik deyil, is deməkdir. Apostrofesdən sonra birbaşa sifət gələrsə və ondan sonra isim gəlməzsə, Tom's successful, Tom is successful deməkdir. Apostrofesdən sonra article, a and the artikllarından biri işlənərsə, məsələ, Tom's ya da John's a talented singer, John is a talented singer deməkdir. Yəni, buradakı apostrofes isə bərabərdir. Apostrofesdən sonra sözün işlənərsə, məsələn, Sarah's at her sweet home. Burada Sarah is at her sweet home deməkdir. Yəni, is deməkdir, yəlik deyil. Apostrofesdən sonra say, rəqəm və s. işlənərsə, Alice 8 years old. Alice is 8 years old deməkdir. Apostrofesdən sonra feil sifət 1 və ya 2 gələrsə, yəni feil özündən sonra da isim gəlməzsə, məsələn, Sarah's written a new book. Sarah has written a new book deməkdir. Daha sonra, Sarah's doing her homework. Sarah is doing her homework deməkdir. Apostrofesdən sonra zərf gələrsə, always, just, already, often, very kimi zərflər işlənərsə, bu zaman bu da yəlik demək deyil. Ya is, ya da has-ə bərabərdir. The snow's fully covered. The snow has fully covered mənasında ya da is fully covered mənasında işlənir. Daha sonra apostrofesdən sonra got və ya been işlənərsə, buradakı apostrofes has və ya has deməkdir. Məsələn, Elena's got a very big. Elena has got a very big teddy bear. Apostrofesdən sonra going to, fond of, eager to kimi birləşmələr istifadə olunsa, burada da artıq bu isə bərabərdir. Məsələn, John is going to, is going to become an engineer. They və he sözlərindən sonra apostrofes işlənərsə, bu da isə bərabərdir. Məsələn, there is another way. There is another way kimi, is kimi işlənir. Daha sonra apostrofesdən sonra not işlənərsə, məsələn, Leyla's not here, is not here deməkdir. Apostrofesdən sonra here, there, baxın, here, there-dən sonra da apostrofes işlənərsə və yaxud özündən əvvəl apostrofes işlənərsə, bunlar da isə və yaxud da has-ə bərabərdir. Məsələn, my mother's there, my mother is there. Birincidə, woman's clothes. Bayaq dedik ki, cəm forması kökündən dəyişən isimlərin həm təki, həm cəminin yəlik forması apostrof s ilə düzəlir. Deməli, bir, düzdür. İkiyə baxırıq, children's room. Children da cəmi kökündən dəyişən isimdir. Child, children. Və bunun da təki də cəmi də apostrof s ilə olur. İki də düzdür. Sheep's wool. Dedik ki, təki cəmi eyni olan isimlərin təki də cəmi də apostrof s ilə düzəlir. Ona görə S apostrof yox, apostrof S olmalıydı, 3 səhifdir. Men's caps. Dedik ki, təki, cəmi, kökündən dəyişən isimlərin təki və cəmi apostrof S ilə olur. Yəni, men apostrof S olmalıydı, ona görə səhifdir. Amma 5-də sports men. Men apostrof S düzdür. Cavab 1, 2, 5. Digər testə baxaq. Choose the sentences with the correct form of the possessive case of nouns. A variantında Robert's the right. Dedi ki, apostrofesdən sonra article gələrsə, bu yəlik hal deyil. İkincidə, apostrofesdən sonra fond of gələrsə, bu yəlik hal deyil. Apostrofesdən sonra got gələrsə, bu yəlik hal deyil. Apostrofesdən sonra going to gələrsə, yəlik hal deyil. Apostrofesdən sonra birbaşa isim gəlməlidir ki, biz bunu yəlik hal götürək. Cavab E variantı. Birincidə the blacks. Dedi ki, adların, xüsusi adların qarşısında. Əgər Z varsa, bu bütöv ailəni bildirir. Ona görə də S sonra apostrof olmalıdır. Eləcə də Z var adın qarşısında. Burada da S apostrof olmalıdır. Ona görə bir səhvdir. İki də the teachers and the children's. Dedi ki, children kökündən dəyişən isimdir. Yəni, cəm forması kökündən dəyişir. Ona görə S
apostrof olmalıydı. Daha doğrusu apostrof s olmalıydı. Çünkü teki de cəmi de apostrof s ile düzelir. 3-də both the men's and the women's. Cəmləri kökündən dəyişdiyinə görə apostrof s olur, düzdür. Jones and his brothers sweets. Yenə John bir nəfərdir, his brothers digər bir nəfərdir və hər ikisinin ayrı-ayrılıqda kostyumlarından gedir söhbət. Və hər ikisinin ayrı-ayrılıqda olduğuna görə suits cəm olacaq, hər birinə də ayrı-ayrılıqda apostrofes artırılacaq. Cavab 3. Variant. 7 days journey. Dedik ki, zaman və məsafə bildirən sözlərin qarşısında cəmlik bildirən nə isə olsa bunlar avtomatik cəmlənir. Cəmləndiyinə görə də sadəcə apostrof ilə düzəlir, düzdür. A week's festival. Zaman bildirən sözlərin qarşısında e var, təkili bildirir, ona görə apostrof s, düzdür. A fortnight's training. E var qarşısında tək olmalıydı, apostrof s olmalıydı, ona görə 3 səhvdir. To cəmdi deyə s bitişi olub, sonra apostrof olmalıdır. Çünki 2-yə görə I cəmlənməlidir, sonra apostrof olmalıdır. 3 də səhvdir. E təkdi deyə year apostrof s olmalıdır. Çünki artıq e-yə görə year təkdi olur və təklərində yəri apostrof s ilə düzəlir. Cavab 1, 2, 5. Choose a correct sentences with a noun in the possessive case. Birinciyə baxırıq. Children's interests. Children kökündən dəyişən isimdir. Yəni, cəm forması kökündən dəyişdiyinə görə apostrof s düzdür və birbaşa da ondan sonra isim gəlib düzdür. Həm də diqqət edirik ki, cümlədə başqa bir xəbər var. Deməli, apostrof s yəni kaldır. Bir düzdür. İkinci də robots will make men's life. Bura qədər düz gəlir, amma burada dedik ki, cəmi kökündən dəyişən isimlərin yəri kalı apostrof s ilə olur. İstəyir təki, istəyir cəmi, fərqi yoxdur. İki səhvdir. Each year the world's birth rate. Dedik ki, təkdə olan, yəni vahidlik bildirən isimlər tək olduğuna görə yəli kalı apostrof s ilə olur. Düzdür. Mary spent. Dedik ki, apostrof s-dən sonra p2, yəni feil sifəti işlənə bilər, amma bundan sonra isim işlənməlidir. Baxın, bundan sonra nə gəlib? Match. Ola bilməz. Birbaşa time gəlsəydi, ola bilərdi. Ona görə 4-də səhvdir. Cavab 1 və 3.